Göygöl, Gədəbəy, Gəncə, Salyan, Qobustan, Şamaxı, Şəmkir, Ceyrançöl, Zaqatala, Şəki, Qax, Neftçalada şimşək çaxıb leysan xarakterli yağış yağır. Milli Hidrometeorologiya Xidmətinin rəisi Nazim Mahmudov bildirib ki, yağan leysan yağış nəticəsində Qax rayonu ərazisindən axan Kürmük çaydan və Samux rayonu ərazisindən axan Qabırı çaydan sel keçir. Nazim Mahmudovun sözlərinə görə avqust ayı üçün sel hadisələrinin baş verməsi o qədər də səciyyəvi deyil. Son 10 ildə elə illər olub ki, avqust ayında sel qeydə alınmayıb. Amma keçən il 2 sel hadisəsi müşahidə olunub. Belə proseslər adətən daha çox aprel ayından iyun ayının sonuna dək müşahidə edilir. Eyni zamanda şimal-qərb küləyi arabir naftalanda saniyədə 28 metr, Ağdamda saniyədə 26 metr, Göranboyda saniyədə 22 metr, Tərtərdə saniyədə 20 metr, Altıağacda saniyədə 16 metr, Bakıda və Abşeron yarımadasında saniyədə 23 metrədək güclənib. Neft daşları stansiyasının məlumatına əsasən dalğanın hündürlüyü 2,8 metrə çatıb. Ölkə ərazisində müşahidə olunan qeyri-sabit fasilələrlə yağış və küləkli hava şəraitinin avqustun 5-i gündüzədək davam edəcəyi proqnozlaşdırılır.